Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Rahat Nəfəs yaşayış kompleksində 8 mərtəbəli binada ümumi sahəsi 68 kvadrat olan 2 otaqlı tam təmirli yeni mənzilimiz satışa çıxır. Mənzilin daxilində sizi tanış edirəm. Bura mənzilin dəhlizidir. Yer qranitdir, toplu polla təchiz olunmuşdur. Qarşıda mətbəx var. Mətbəx də toplu poldur. Polu. Hatırladım ki, kompleks dayanacağa yaxın yerdə yerləşir. Qaz xətləri çəkilib, su işıq daimidir, lifti var. Bura yataq otağıdır. Pol laminatdır. Yataq otağından eyvana çıxış var. Bu isə mənzilimizin qonaq otağıdır. Qonaq otağında polu laminatdır. Qonaq otağından da bağlı eyvana çıxış var. Pol qranitdir. Bir daha xatırladım ki, mənzilimiz 68 kvadrat 2 otaqdan ibarətdir. Bura mənzilin sanitar qovşağıdır. Mənzillə bağlı ətraflı məlumat almaq üçün bizimlə əlaqə saxlayın, kanalımıza abunə olun və bizi izləməkdə davam edin.